Əziz sənətsevərlər, bu günləri biz keçmişə qayıdacağıq, necə deyərlər. Bu kiçik rəsm əsərində hamının xatirində olan Bakı kəndləri və o dövrdə olan elektrik qatarlarından söhbət atacaq. Yəqin ki, yadınızdadır hər biriniz. Mənim işlədiyim Bakı seriyası əvəz olunmaz xatirələr bir çoxlarının yadındadır. Bugünkü rəsmimizdə biz biraz keçmişə qayıdırıq. Yəqin ki, bir çoxlarının yadındadır. O dövrlərdə bağa dənizə gedəndə elektrikalardan istifadə olunurdu. Bu günləri biz həmən mövzuya qayıdıb yeni bir kampaniya seyredəcəyik. Yəqin ki, hamınız bunu seyretmək maraqlı olar. Ona görə kətanı qoyub, ilkin olaraq rəngi başlamamışdan qabaq, qara qələmlə hər hansı bir yerlərini çizdirir. Bəzən bu xatirələri işləyəndə yaddaşımızla bərabər hansısa köhnə foto, video arxivlərdən də istifadə edir. Əlbəttə, rəngə başlamazdan əvvəl ya fırça ilə, ya qara qələmlə edəcəyimiz kompozisiyanı müəyyən yerləşdirməni özümüzdə aydın eləmək üçün bunu mütləq eləməliyik. İlk növbədə perspektivanı, ilk planı, arxa planı nəzərdə almalıyıq. Bu yerlər şərti olaraq qeyd olunur. İlk prosesdə artıq özümüzə müəyyən elədiyimiz yerlər qeyd olundu. Növbəti prosesdə indi rəng prosesinə başlayacaq. Rənglərin yerini doldururuq. İlk növbədə biz havanı qeyd edirik, sonra detallara müraciət edəcəyik. İlk növbədə gördüyünüz kimi, əvvəlcə bütün boşluqlar doldurulur, sonra isə işin üzərində kiçik detallar və müəyyən hissələr işlənilməlidir. Bu
Demək olar ki, işin tamamlanması üçün lazım olan, yəni əsas hissələr vurulur. Birazdan biz hızlanma işlərinə başlayırız.
Gördüyünüz kimi, dəyərli sənətsevərlər, artıq istədiyimiz rəsim hazırdır. Biz əvvəlcə formatı seçdik. Formatı seçəndən sonra rəng kimi və mövzu üzərində işləyib detallarla istədiyimiz kompozisiyanı yaratdıq. Və bundan əlavə biz yaddaşımızın xatirələrinə səyahət elədik. Xoşça qalın, hər birinizi sənət duyğuları və sevinci ilə. Allah-u Teala sizi daim qorusun.